İbrahim yeryüzündə Allahla ən ədəbli olan insan idi. Ədəb, Allahla ədəb güdülməlidir axı. İnsan valideynlə necə ədəblidir? Böyük insanlarla ədəbi evdə, ədəb peyğəmbərlə, Allahla ədəb ən yüksək. İbrahim peyğəmbər ən ədəbli insan idi Allahla. Mən bir misal deyim ayə ilə. Baxın görün İbrahim əleyhissəlam Allahla ədəbi necə idi. Əlləzi xaləqəni fəhuvə yəhdin. Allah təala xəbər verir. İbrahim deyir ki, məni yaradan məni də hidayət edici. Vəlləzi huvə yut'imuni və yəsqin. O Allah ki, məni yedirdir və içirdir. Və izə məriltu fəhuvə yəşfin. Xəstələndiyim zaman şəfa verir, düzdür? Bu ayədə, üç ayədə İbrahimin, tərcümə elədim mənasını, ədəbini kim görə bilər Allahla qardaşım? Nə burada ədəb var ki? Burada ədəblə nə gedə bilər söhbət? Burada diqqə var elçin. Biraz incə məqam var. Başa kim görə bilsə halaldır yəni. Harada? Yeməyində, içməyində, ibadətində, hər şey. Yox, yox. Bir də deyim ayəni. Məni yaradan odur. Hidayət edəcək. Vəlləzi huvə yut'imuni və yəsqin. Məni yedirdir və içirdir. Və idə məriddu, xəstələndiyim zaman fəhuvə yəşfin, şəfa verir. Burada nə dədə? Burada nə dədə? Tam təvəkkül, yox. Təslim olmaq. Yox. Təslim olmaq aid ədəb. Təslim olmaq başqa şeydir. Ədəb necə güdüb ədəbi Allahla ifadə edə? Yəni hidayət edir. Yox. Məni yaradan? Yox. Görmək olmur. Bir az sərdədir. Üzdə deyil yəni. Lakin kaş ki, biriniz görə bilərdiniz. Fikir verin. Əlləzi xaləqəni fəhuvə yəhdin. O hansı ki, məni yaradan, yaratmağı kimi aid elədi? Allah. Hidayət edəcək. Hidayəti kimi aid elədi? Allaha. Vəlləzi huvə yut'imuni. O Allah ki, məni yedirdir. Yedirtməyi kimi aid elədi? Allaha və yəsqin içirdir. İçirtməyi də Allaha. Gəldi xəstələnmək söhbətinə. Deyir, və idə məriddu, xəstələndiyim zaman. Demədi, xəstələndirdiyi zaman şəfa verir. Şəfanı kimi aid etdi? Xəstələnməyi kimi aid etdi? Özünə. Deyə bilərdi ki, və idə əmradani, xəstələndirdiyi zaman şəfasını da verir. Xəstələndirən kimdir ki? Allah. Ədəb güdülür yoxsa yox? Deyir ki, və idə məriddu, xəstələndiyim zaman deyir, xəstəliyi bunu özünə aid elədi, özünə nisbət elədi, şəfanı yenə Allaha. Bir halda ki, biz bilirik ki, xəstələndirən də Allahdır. Lakin İbrahimin ədəbi, xəstəliyi Allaha izafət etməməyi, nisbət etməsi, etməməsi ədəbin əzəmətli olmağını işarət yoxsa yox, axı? Görsən də indi, halbuki deyə bilərdi, və idə əmradani, xəstələndirdiyi zaman, yedirdir, içir, hamısına aid elədi, xəstələnməyi yox. Aydındır.